Salam, bugün sənin üçün çox vacib bir mövzuya baş vururuq. İş yerində təhlükəsizlik. Əlimizdəki mənbə də birbaşa qanunvericilikdir. Azərbaycan Respublikası Əmək Məcəlləsinin məhz bu mövzuya aid 9-cu bölməsi. Çalışacağıq ki, bu bölmənin əsas məqamlarını, yəni sənin bir işçi kimi hüquq və vəzifələrini aydınlaşdıraq. Gəl başlayaq, görək iş həyatında təhlükəsizliyimizi təmin edən əsas qaydalar nədir? Salam. Bəli, çox əhəmiyyətli mövzudur həqiqətən. Əslində, bax, hər kəsin təhlükəsiz, sağlam şəraitdə işləmək hüququ var və bu sadəcə arzu deyil, qanunla təsbit olunmuş bir hüquqdur. Maraqlı bir məqam da var ki, bu qaydalar təkcə daimi işçilərə aid deyil. Yəni, müəssisədə təcrübə keçənlər, hətta, necə deyim, müvəqqəti olaraq, məsələn, fövqəladə hallarla bağlı işləyənlər var, onlara da şamil edilir. Yəni, əhatə dairəsi kifayət qədər genişdir. Demək olar ki, iş mühitində olan hər kəsi əhatə edir. Yaxşı, elədirsə, gəl təməl prinsiplərdən başlayaq da. Yəni, əməyin mühafizəsi deyəndə ilk növbədə nə başa düşülməlidir? Ən vacib təməl yanaşma nədir? Bax, ən fundamental prinsip, ən əsası odur ki, işçinin həyatı və sağlamlığı hər şeydən üstündür. Yəni, müəssisənin istehsalat nəticələri, mənfəəti və s. bunlar işçinin sağlamlığından, həyatından vacib deyil. Bu çox vacib bir vurğudur, həqiqətən. Qanun deyir ki, dövlət, işə götürən və işçilərin nümayəndələri, məsələn, həmkarlar ittifaqları birlikdə işləməlidirlər. Nə üçün? Təhlükəsiz şərait yaratmaq, qəzaların, peşə xəstəliklərinin qarşısını almaq üçün, yəni birgə fəaliyyət olmalıdır. Həmçinin, çox vacib bir məqam da var əgər, Allah eləməsin istehsalatda bir bədbəxt hadisə baş verərsə, onun mütləq şəkildə hökmən araşdırılması lazımdır və nəticələr barədə işçilərə obyektiv, düzgün məlumat verilməlidir. Şəffaflıq önəmlidir burada. Başa düşdüm. Yəni, prioritet insandır. Sonra işin nəticəsi və şəffaflıq da mütləqdir. Bəs konkret olaraq işə götürənin üzərinə nə kimi vəzifələr düşür? Yəqin ki, əsas yük onun üzərindədir. Tamamilə doğrudur. Əsas məsuliyyət bəli, işə götürəndədir. O, birinci növbədə iş yerlərinin özünün təhlükəsiz olmasını təmin etməlidir. İstifadədə olan avadanlıqlar, binalar, qurğular hamısı təhlükəsiz olmalıdır. Sonra iş yerləri sanitariya və gigiyena baxımından normalara cavab verməlidir. Təmizlik, işıqlanma, havalandırma və s. Məsələn, elə işlər var ki, zərərli və ya ağırdır. Həmin işlərdə çalışanlara pulsuz xüsusi geyim verilməlidir. Ayaqqabı, başqa fərdi mühafizə vasitələri, maskalar, eynəklər, hətta bəzən xüsusi qidalar, süd məhsulları və s. verilməlidir. Bütün bunlar birbaşa işə götürənin öhdəliyidir. Yəni, təkcə maaş verməklə iş bitmir. Əlbəttə. Bundan başqa işçilərin təlimləndirilməsi məsələsi var. Əməyin mühafizəsi qaydaları üzrə təlim keçməli, bilikləri yoxlanılmalıdır. İşə götürən həmçinin öz hesabına işçilərin tibbi müayinədən keçməsində təşkil etməlidir. Həm işə girəndə ilkin müayinə, həm də vaxtaşırı, dövrü müayinələr. Bunlar hamısı işçinin sağlamlığını qorumaq üçün, yəni çox vacib addımlardır. İşə götürənin vəzifələri həqiqətən çox əhatəlidir. Bəs işçinin özünün də yəqin ki, müəyyən öhdəlikləri var bu prosesdə. Təhlükəsizlik təktərəfli olmur axı. Əlbəttə. İki tərəfli məsuliyyətdir. İşçilər də öz növbəsində məsuliyyət daşıyır. Birincisi, təhlükəsizlik texnikası, sanitariya, gigiyena qaydalarını öyrənməlidirlər və təkcə öyrənmək yox, onlara ciddi əməl etməlidirlər. İkincisi, onlara verilən o xüsusi geyimlər, mühafizə vasitələri var onlardan düzgün istifadə etməlidirlər. Yəni, bu öz başına deyil. Və çox vacib bir məqam, əgər işçi iş yerində özü və ya başqaları üçün hər hansı bir təhlükə görürsə, hiss edirsə, ya da bir bədbəxt hadisə baş verirsə, qəza olursa, bu barədə dərhal, yubanmadan rəhbərliyə məlumat verməlidir. Çünki vaxtında verilən məlumat, inanın ki, böyük fəlakətlərin qarşısını ala bilər. Bu çox önəmli məqamdır, həqiqətən. Vaxtında reaksiya həyat qurtara bilər. Yaxşı, bəs fərz edək ki, işçi üçün real bir təhlükə yaranıb. Amma işə götürən, deyək ki, laqeyddir, tədbir görmür. Belə bir vəziyyətdə işçinin hansı hüquqları, hansı təminatları var, özünü necə qoruya bilər? Bax, belə halda qanun işçinin tərəfindədir. Qanun işçini qoruyur. Əgər iş yerindəki şərait birbaşa işçinin həyatı və ya sağlamlığı üçün real təhlükə yaradırsa və işə götürən də lazımi təhlükəsizlik tədbirlərini görməyibsə və ya görmürsə,
işçi həmin işi görməkdən imtina edə bilər. İmtina edə bilər. Bəli, imtina edə bilər. Və ən əsası, bu imtinaya görə işçi heç bir məsuliyyət daşımır. Yəni ona qarşı heç bir cəza, intizam təminatı tətbiq edilə bilməz. Başqa bir təminat da var. Məsələn, işçinin səhhəti pisləşibsə və tibbi rəyə görə daha yüngül işə keçirilməlidir, o zaman işçinin öz razılığı ilə əlbəttə işə götürən onu müvafiq yüngül işə keçirməlidir. Bu da bir hüquqdur. Həmçinin işçi öz iş şəraiti haqqında tam məlumat almaq hüququna malikdir. Yəni, iş yerində hansı risklər var, ona hansı güzəştlər düşür, bunları bilməlidir. Hətta, baxın, əlverişsiz hava şəraiti ilə bağlı da maddə var. Çox soyuq və ya çox isti havalarda. İşçilərə ya isinmək üçün, ya da sərinləmək üçün xüsusi fasilələr verilməlidir. Bəzi hallarda isə iş tamamilə dayandırılmalıdır. Deməli, işçinin imtina etmək hüququ da var, məlumat alma hüququ da, hətta hava şəraitinə görə işin tənzimlənməsi tələbi də. Bunları bilmək həqiqətən vacibdir. Xüsusilə də yeni iş axtaranda və ya mövcud iş yerində özünü daha güvəndə hiss etmək istəyirsənsə, bunları bilməlisən. Bu kontekstdə, yəni həm hüquqları bilmək, həm də uyğun, təhlükəsiz iş şəraiti təklif edən işə götürənləri tapmaq üçün müasir vasitələr də köməyə gəlir, elə deyilmi? Bəli, əlbəttə. Müasir dövrdə onlayn platformalar çox işə yarayır. Məsələn, jobzones.co kimi platformalar var ki, onların əsas məqsədi məhz iş axtaranlarla potensial işə götürənləri, yəni vakansiyaları bir araya gətirməkdir. Bu cür platformalar adətən bir neçə dildə, o cümlədən Azərbaycan dilində də fəaliyyət göstərir. Bu da istifadəni asanlaşdırır. Onların bəziləri, məsələn, işə götürənlər üçün ATS deyilən sistemlər təklif edir, yəni namizəd izləmə sistemi. Bu sistemlər, belə deyək, müraciətləri avtomatik süzgəcdən keçirir, ən uyğun namizədləri seçməyə kömək edir. Süni intellektlə bağlı nəsə eşitmişdim. Təsəvvür edin, süni intellekt sənin üçün avtomatik CV hazırlayır ya da JobZone chatbot adlı ağıllı köməkçi sənin bacarıqlarına ən uyğun işləri tapmağa kömək edir. Bu fantastik səslənir. İşə götürənlər üçün də dediyin o ATS sistemi ilə ən uyğun namizədi seçməkdə süni intellekt yardım edəcək. Həm də məlumat təhlükəsizliyi də vacibdir. Deyəsən SSL sertifikatı ilə qorunur platforma. Bu yeniliklər həqiqətən həm iş axtaran, həm də işə götürən üçün prosesi xeyli asanlaşdıra bilər. Bəli, texnologiya bu sahədə böyük imkanlar yaradır. Yaxşı, deməli yekun olaraq belə deyə bilərik ki, əməyin mühafizəsi sadəcə bir sənəd deyil. Bu, qanunla dəqiq müəyyən edilmiş həm işə götürənin, həm də işçinin fəal iştirakını və məsuliyyətini tələb edən, necə deyim, canlı bir sistemdir. Əsas məqsəd də hər bir kəsin sağlam və təhlükəsiz şəraitdə çalışmasını təmin etməkdir. Tamamilə doğrudur, tamamilə. Və bəlkə də yekun üçün belə bir sual üzərində düşünək həm sən, həm də bizi dinləyənlər. Bu qədər hüquqlar, qaydalar var. Amma bunlar sadəcə kağız üzərində qalmasın deyə biz fərqi yoxdur. İşçiyik, yoxsa işə götürən. Öz hüquq və vəzifələrimiz barədə ümumiyyətlə nə qədər məlumatlıyıq? Və bu bildiklərimizi gündəlik iş həyatımızda, praktikada necə tətbiq edirik? Bax, bu, hər birimizin özünə verməli olduğu ciddi bir sualdır məncə. Çox yerində deyilmiş bir sual oldu. Həqiqətən düşünməyə dəyər. Bu dərin və faydalı müzakirə JobZones.co iş elanları, iş və namizəd axtarışı platformasının dəstəyi ilə hazırlandı.